Birinci çalışmada bizdən yenə də soruşurlar ki, uşaqlar, ardıcılığın hansı ədədi silsilədir? Bayaq dediyimiz qayda ilə yanaşsaq məsələyə, dediyi ədədi silsilə y bərabərdir kx plus b şəklində olandır, yəni xətti funksiya şəklində olandır. O da gördüyüm qədər öncə a bəndidir. Onda burada yazıb ki, a n bərabərdir 3-də 1 n minus 2. Doğrudan da n vurulsa yuxarı vurulur. Görürsünüz, kx plus b. K bizdə 3-də 1-dir, b-dəki mənfi 2-dir. Bir də yadınızdasa demişdim ki, 1-dən bu qayda yadınızdan çıxsa, 2 xətti funksiyaya oxşayanlar ədədi silsilədir. Onda qaydası buydu ki, n-in yerinə 1 qoyursunuz, bir daha izah edəcəm ki, tam başa düşülsün uşaqlar. Görürsünüz, A 1 bərabərdir, 3-də 1-i 1-ə vursam 3-də 1, minus 2. 2 qoysam, özüm qəsdən hesablamıram, axırda onsuz da çıxma əməlinin yerini yetirməliyik. Burada 2 qoysam n-in yerinə 3-də 2, minus 2. N bərabərdir 3 qoysam, A 3 bərabərdir. Burada 3 qoysam, 3-lər ixtisar gedər, 3-də 3-dür. Yaza da bilərik. Minus 2. 1 də deyə bilərik. İndi sonra baxaq. Bundan bunu çıxsam 2-lər getdi. 3-də 2-dən 3-də 1-in çıxanda 3-də 1. Bundan bunu çıxsam yenə 2-lər getdi. 3-də 2-dən 3-də 2-sini çıxanda yenə qaldı 3-də 1. Görsə aralarındakı fərq eyni qədərdir. Deməli, ədədi silsilədir. Yenə gördüyünüz kimi bizə ədədi silsilə veriblər. Birinci həddimiz 71-dir. İkinci həddimiz 68-dir. Ona görə D-ni tapmaq üçün 2-dən 1-ini çıxıram. 68-dən 71-ini çıxsam, mənə qalar oradan mənfi 3. Onda belə çıxır ki, uşaqlar, bu bizə deyir, ilk mənfi həddini tapın. Yadınızdasa, bayaqkində A variantında, misal üçün, ilk müsbət həddini soruşurdu. Amma indi isə ilk mənfi həddini soruşur. Hədd dediyinə görə A, N bərabərdir. A, 1, üstə gələk, D vurulsun N, minus 1, mənfi dediyinə görə kiçikdir 0-dan. A, 1-in qiyməti var bizdə 71. D-nin qiyməti var, mənfi 3, onu da bu olacaq, minus 3 vurulsun. N minus 1, kiçikdir 0-dan. Bu bərabərsizliyi həll edək bir dəyişənin xətti bərabərsizliyidir. Mənfi 3 vurulsun, N minus 1-i saxlayıram. 71 soldan sağa gəlir, olur, mənfi 71. Hər tərəfi mənfi 3-ə bölməliyəm. Şol mənfiyə böldüyümə görə işarə əksinə dəyişəcək bizdə. N minus 1 böyükdür. 72-ni 3-ə bölsəydim, 24 gətirərdi. Bu 23 tam. Nə qədərsə gətirəcək bizə. Sözün açı maraqlıdır o arxa hissəsi. Onluq işarələri. N böyükdür. Mənfi 1 sağa gəlsə, 24 tam nə qədər? 24 tam nə qədərdən böyük, amma ilk sözünü işlətdi. İlk dediyinə görə, deməli, N belə çıxır ki, 25-dir. Çünki 24-dən sonra ilk gələn 25-dir. Onda bizə A 25 lazımdır. Biz də artıq düsturda qiymətləri qoymuşuq, bizə gətirib bura 25 yazıq uşaqlar. Yazırıq onu, deməli, A 25 bərabərdir. A1-imiz 71, çıxaq 3 vuraq, n-in yerinə 25 qoyaq, minus 1. 25-dən 1-in 24, 3-ə vursam 72, 71-dən 72-sini çıxsam, mənfi 1. A1 var, D var, A9-u istəyir. Gəlin AN düsturuna müraciət edək uşaqlar yenə də, A1 üstə gələk, D vuraq, n minus 1 düsturu. Gördüyünüz kimi onda deməli A9 bərabərdir, A1 üstə gələk. 9-dan 1-in çıxsam, burada görürsünüz, n-dən 1-in çıxsam, 8 yanında da D. A1-in qiyməti mənfi 7, 8 vurulsun, D-nin qiyməti 3, 24, 24-dən 7-sini çıxsam, 17. Şu, silsilə fərqini tapılması üçün artıq bilirsiniz, düsturumuz var, D bərabərdir. A 20, çıxaq A 13, 20, çıxaq 13. 37,5 minus 34. Aşağıda da çıxsaq 7. Qaldı 0,5. Yadınızdasa bayaqlar dedim ki, uşaqlar, bunun 3 həll üsulu var. Nə bilim, sizsiniz lap verə də bilərik uşaqlar. Birinci üsul. Parçalama metodu deyirlər uşaqlar buna. Parçalama metodu nə olan şeydir? A5-i açıq şəkildə yazsam, A1 üstə gələk 4D yaza bilərəm. Baxın, 1-ni götürmüşəm deyə burada 4-ünü yazmışam. 5-dən 1-i getdi, 4-ü qaldı. Onda həmin məntiqə görə A27-ni yaza bilərəm. A1 üstə gələr, 26-D. Məsəl üçün, A2 yazsaydım, 5-dən 2-sini çıxıb, bura 3 yazardım uşaqlar. Məntiq budur, parçalama metodu. A1, A1, elədi 2, A1. 4-də, 26-də, elədi 30-D. Orta vuru kimi 2-ni çıxarıram. Mənə qalır A1 üstə gələk, 15-D.
Şu bayaqki parçalama prinsipinə görə baxsaq məsələyə, onda A1 üstə gələk 15D deyilən A16'nın parçalanmış formasıdır. Demə onda mən bura yaza bilərəm 2 vuraq A16. Bunda qiyməti var bizdə uşaqlar. 7 tam onda 8-dir. Kənarda yazıram. Bu boyda bərabərdən sonra da yazmayayım. 2 vuraq A16 bərabər 7 tam onda 8-ə. Belə çıxır ki, onda mən A16'nı oradan tapa bilərəm. 7 tam onda 8 bölünsün 2-yə. 3 tam onda 9. Şu, bu, ümumiyyətlə götürəndə parçalama metodu uzun üsul hesabı olunur, amma əksər halda uşaqlar tərəfindən ən aydın başa düşülənlərdən biridir. Çünki hər şey gözümüzün qabağındadır. Açıq, aydın, parçaladıq, topladıq, ortaq vuruq çıxartdıq, qiyməti qoyduq yerinə. Bu, bir yanaşmadır uşaqlar. İkinci yanaşma. İkinci yanaşmamız bundan ibarət olsun ki, bizdən A16 soruşur. Diqqətlə baxsanız uşaqlar. Deməli, belə yazım. 16-nın 5-dən məsafəsi 11-dir. 16-nın 27-dən də məsafəsi 11-dir. Biz də demişdik ki, onda AN bərabər idi. AN minus K, üstə gələk AN plus K, görürsünüz, eyni məsafədə bölək 2. Onun mən bunu belə yaza bilərəm. Bunda qiyməti var bizdə uşaqlar. 7.8 bölək 2. Belədir. 3.9. Və bir də üçüncü yanaşmamız var uşaqlar. Bu bizim oldu ikinci yanaşmamız. Üçüncü yanaşmamızda şifahi qayda idi. Bayaqlar danışdı o barədə. Deməli, 5-in üzərinə 27 gəlsəm 32-dir. Amma məndən istədiyi 16-dır. 16 32-nin yarısı qədərdir. Deməli, onda bunun cavabıdır. Bunun cavabının yarısı qədərdir. 7.8-in yarısı 3.9. Bu da üçüncü soruşur. Bizdən ilk 17 həddin cəmini soruşur uşaqlar. Gəlin, Gaussdan sonrakı formadan istifadə edək. 2A1-dən istifadə edək. Onda 2A1. Üstə gələk 16D. Çünki burada 17-də bir vadimiz çıxırıq. Burada bilirsiniz, D buraq -1-dir. Bölək 2, buraq N, yəni 17-nin özü. Qiymətləri buraq yerinə uşaqlar. A1-in qiyməti mənfi 7-dir. 2-yə vursam, mənfi 14. 16 buraq D-nin qiyməti 2-dir. 32. Bölək 2, buraq 17. Qaldı hesablamağımız. 32-dən 14-ünü çıxsaq uşaqlar. Qalar 18, 18-in yarısı bizə verər 9. 9-u vurmalıyıq 17-yə. Eliyər 153. Şu, yenə cəmi istəyir, bizdən summa istəyir. İlk 20 həddin cəmini soruşur. İlk 20 həddin cəmini tapmaq üçün bizə A1 də lazımdır, D də lazımdır. Artıq bayaqları istifadə elədik düsturu. 2A1, üstə gələk D buraq -1, bölək 2, buraq N. Gördüyünüz kimi A1, D, hər ikisi lazımdır. Yadınızda isə dedim ki, D-dən başlayarlar ilk növbədə. Onda birinci özlərinin fərqi. 23, çıxaq 20. Sonra indekslərinin fərqi. 27, çıxaq 21. 3 bölək 6, 2-də 1. D hazırdır. Getdim A1-i tapmağa. A1-ə yaxın olan 21-dir. A21-i götürdüm. Sol indeksdən sağ indeksi çıxanda uşaqlar qalar mənfi 20-dir. Çünki azdan çox çıxdıq mənfisini yazdıq. 21-in qiyməti 20 veriblər. 20 olsun D-nin də qiyməti uşaqlar 2-də 1 tapmışıq. 20-dən 10-u çıxsaq 10. Məncə hər şeyimiz var artıq. S 20 bərabərdir. 2A1, üstə gələk 19D, çünki 20-dən bir vaid az. 2, burada da 20-nin özü. Qiymətləri yerinə qoymaqdan başqa bir şeyimiz yoxdur. 2-ni vuraq A1-in qiyməti 10-a eləsin 20. 19-u vuraq D-nin qiyməti 2-də 1-ə, yəni 19-un yarısı 9.5, bölək 2-yi vuraq 20. 29.5, bunlar ixtisar getsələr 10, 29.5-i 10-a vursam, 295. Bayaqlar yadınızdasın, bunun da barəsində demişdik ki, uşaqlar 3 dənə həlli sulu var. Hapisiniz bunu da göstərək, 3 həlli sulun üçün də. Birinci, yenə başlayıq bunun parçalanmasından uşaqlar, bu da parçalanma metodundan başlayır. A1 üstə gələk, 9-dan birini götürdüm deyə 8 dənə D qaldı. Bərabərdə qiyməti 8-dir. Bu bizi gözləsin bu şəkildə. Biz gedək S17-ni 2A1 formasından açıq uşaqlar. 2A1 üstə gələk, bu 17-dirsə deməli burada 16-dir. Bölək 2, vuraq 17-nin özü. Gəlin, bir balca sadələşdirək indi bunu uşaqlar. Keçirəm yeni sətrə. Surəti məxrəcə həd və həd bölürəm. 2A1-i 2-yə bölsəm A1. 16D-ni 2-yə bölsəm 8D. Vuraq 17. Şu A1 üstə gələk 8D-nin bizdə qiyməti var. 8. Onda olur 8 vuraq 17. Hesablasaq 8-də və 7-miz
56, 8 bölü 8, diyorsun 136. Bu birinci yanaşma. İkinci yanaşma. İkinci yanaşma S17'nin uşaqlar qausla başlayıram. Birinci, üstə gələk sonuncu, bölək 2, vuraq say. Sonra 1-in üstünə 17 gəlsəm, 18. 18-in yarısı 9. Deməli, A 9, vuraq 17. Diqqətən baxın, bizdə daha 9-un qiyməti 8-dir. Yenə 8, vuraq 17, yenə də 136. Bu, ikinci üsuldur. Üçüncü üsul uşaqlar bu çalışmalarda şifahidir. Siz baxırsınız ki, sizə neçə dənə həd veriblər? Cəmi cümlətənin bir dənə həd veriblər. Götürürsünüz onda bu qiyməti hədlərin sayına bölürsünüz. 8-i 1-ə bölsəmən 8. Vurursunuz indeksə. Bir dəfə elə 8 vuraq 17, 136. Misal üçün, bayaqkinin də qoyun siz bu üsulla izah eləməyə çalışın. 8-incisinin. Burada məsəl üçün bayaqkinin 8-ində uşaqlar demişdi ki, A 500-də gələk A9-u deyəsən. A 500-də gələk A9 bərabər verib ki, 12-din S 13 tələb edir bizdən. Deməli, biz S13-ü tapmaq üçün uşaqlar götürük bu 12-ni, bölürük burada 2 dənə həd var, 2-yə və vururuq indeksə, 13-ə. O deyilir 78. Bu da şifahi qayda, o birisi üçün. Yadınızdasa dedik ki, əgər bizə cəm düsturunu verib, amma həd tələb edirlərsə, istər ədədi, istər həndə silsilədə, onda bu düsturdan dedik, istifadə edəcəyik. A, N bərabərdir, SN, SN minus 1. Yəni, indi, A, yoxsa mən bayaqçına baxıram elə, yox, bayaqçına baxıram uşaqlar. Öz istəyirəm, qaytaraq bunu, böyle elə bayaq izah elədiyimdə. Səhifə elə bayaqçında qalıb, bayaqçına da baxıram. Bunun 9-u nə deyir bəs bizə? Bunun 9-u deyir ki, 2n kvadratı. Mahiyyət həmin mahiyyəti dəyəsən elə. Həmin çalışmadandır. Bu da edir 6-cı hədini tapmış olur. Deməli, onda A 6 bərabərdir. S 6 çıxaq. S 5. Çünki burada 6-dırsa, burada 1 vaid azdır. N minus 1. İndi 6-nı bir dəfə gətirək yerinə qoyaq uşaqlar. Onda 2 vuraq 6-nın kvadratı minus 6. Bir dəfə 5 qoyaq. 2 vuraq 5-in kvadratı minus 5. Qaldı hesablamaq. 36, 72, 6-nı çıxsam 66. 25, 50, 5-ini çıxsam 45. Bundan da bunu çıxsaq 21. Deməli, 10-cuya baxsaq uşaqlar. A, N bərabərdir 3N minus 2 şəklində bizə veriblər. Deyir ki, aşağıdakilərin hansı buna uyğundur. Bu N-in qarşısında gördüyünüz həmişə D-ni ifadə edir uşaqlar. Baxaq görə D3 olan neçə variant var? D3 olan 2 variant var. A variantı, bir də D variantı. Və sardan bilə bilərik ki, hansı variantdır? Qiyməti yerinə qoyaq uşaqlar. Misal üçün, burada A bəndində deyir ki, A1, 5, D3-dür. Deməli, onda belə çıxır, biz burada 1 qoysaq, hesablayanda 5 alınmalıdır. Biz burada 1 qoyanda uşaq 3 dəfə 1-im 3, 3-dən 2-sinin çıxanda 1 eləyir. Bizdə isə elə cavab D variantındadır gördüyünüz kimi, A variantında deyil. Deməli, onda belə çıxır ki, lap qalsın bu, A 1-i hesabladıq, 3 vuraq 1 minus 2, bərabərdir 1 elədi. Deməli, A 1-imiz 1-dir, D-imiz isə 3-dür, D variantı. Onda misal üçün, şifahi yenə də ikinci lap göstərək də, orada nə yazıblar? A, N bərabərdir, 2N plus 3. D, avtomatik tapdıq ki, D2-dir. D2 olan bir cədən cavab var uşaqlar, o da lisə bəndindədir. İşte, davam eləməsək də olar. Yoxlamaq istəsəniz, A1-i 5 veriblər, doğrudan da bura 1 qoysanız, 2 dəfə 1-iniz 2, 2-nin üstünə 3 gələndə doğrudan da 5 elədir. Və üçüncüyə də baxaq, daha baxmışkən, A, N bərabərdir N. Burada N-in əmsalı 1-dir uşaqlar. Deməli, onda D bizdə 1-dir. D 1 olan bir dənə Bakı variantıdır. Bir də orada Y variantı bir qədər maraqlıdır. Görək, hansına uyğun gələ bilər. Sondan ora, deməli, S indeksinə 2 qoysam, S indeksinə 2 qoysam orada, eləyəcək, deməli, 2-nin kvadratı üstə gələk 8. Deməli, 2-nin kvadratı üstə gələk 4 vuraq 2. N-lərin yerinə 2 qoydum, elədi 12. S 2 nə deməkdir uşaqlar? Birinci hədd ilə ikinci həddin cəmi. O da gördüyüm qədərincə S variantına uyğun gəlir. İzah edeyim nəyə görə. S variantında uşaqlar A1-imiz onsuz da 5-dir.
A2-ni tapmaq üçün isə bu 5-in üzərinə silsilə fərqini gəlməliyəm. Yəni 2-ni gəlməliyəm. D2-dir çünki bizdə. Onda A2-miz 7-dir. 5 üstə gələk 2, elədi 7. 5 ilə 7-ni toplasaq, ilk 2 ədinin cəmi 12-dir. Deməli, buna da S gəldi. Onda yekunlaşdırsaq bunu, nə deyə bilərik? Birinciyə gəldi D, ikinciyə gəldi S, bir də ikinciyə gəldi deməli, hansı? O, S nə idi, mən bura yazdım. İkinci, elə mi? Bu ikincidir. Aha, onda ikinciyə gəldi həm S, həm Y. Üçüncüyə gəldi təkcə Bakı variantı. Deməli, 1-ə yekunlaşdıraq bunu. D deyək, 2-yə deyək. S və Y variantları və 3-ə də deyək ki, Bakı variantı. Budur.